Ağsu şəhər stadionunda mayın 7-sində axşamüstü möhtəşəm gül bayramı keçirilib. Ulu Öndər Heydər Əliyevin anadan olmasının 92-ci il dönümü münasibəti ilə keçirilən gül bayramında 5000 nəfərədək rayon sakini və qonaq iştirak edib. Bayrama gələnlər gül və çiçəklərlə bəzədilən, daha gözəl görkəmə düşən şəhər stadionuna heyranlıqla tamaşa ediblər. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının 4-cü kurs tələbəsi Vüqar Qurbanovun yağlı boya ilə çəkdiyi Ulu Öndərin portreti tamaşaçıların marağına səbəb olub. Sonra respublikanın tanınmış musiqiçilərinin ifa bayram konserti təqdim edilib. Sevda Cəfərova, Arzum Nuruşzadə, Azərtac, Axsu.